Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərim. Axşama doğru Çin nahiyəsində olan ağrılar artmağa başlayır. Əsasən də xanımlarda. Çünki qadınlar gün ərzində sağ çiyini tərəfdə çanta daşıyırlar və bu çantaların ağırlığı çox vaxtı lap 5 kiloya qədər də çata bilər. Baxır çantanın ölçüsünə. Amma bu o demək deyil ki, kişilərdə sağ çiyin nahiyəsi ağrıya bilməz. Amma biz birinci qadınları araşdıraq. Deməli, sağ çiyini tərəfdə fərq etməz və yaxud sol çiyini tərəfdə çantanı daşıyan xanımlarda kürək üstü sinir sıxılır və sonradan axşama doğru onun ağrıları artmağa başlayır və yaxud digər problemlər yaradır. Amma bundan da əlavə olaraq xanımların əksəriyyətində boyun nahiyəsində yaranan osteoxondroz və yaxud da yağlı kütlənin yığılması da həmin o kürək üstü siniri sıxa bilər. Bu zamanda qolların taqəti azalacaq, qolların özündə ağrılar yarana bilər, boşluqlar yarana bilər, dirsək nahiyəsində ağrılar ola bilər, bazu nahiyəsində ağrılar ola bilər. Elə də olur ki, qadın ümumiyyətlə qolunu qaldırıb heç saçını yığa bilmir və yaxud da yatır, səhər tezdən qalxanda görür ki, bir çiyini ümumiyyətlə quruyub və yaxud qolları, barmaqları keyib. Bax, bütün bunlar boyun fəqərəsinin, daha doğrusu fəqərələrinin arasındakı disklərin sürüşməsi, yırtılması və oradan keçən sinirlərin sıxılması səbəbindən baş verir. Belə olan halda, yəqin ki, çoxunuz nevropatoloqlara müraciət edirsiniz, yəni mənə müraciət edən xəstələrin əksəriyyəti mənə keçdiyi bu etapı söylüyür ki, bir nevropatoloqa getdim, iki nevropatoloqa getdim, üçə getdim, dördə getdim, iynə dərman aldım, bir qədər ağrılarım sakitləşdi, amma yenə də bu problem məndən getmədi ki, getmədi. Və çox vaxtı, çox düzgün edir bizim nevropatoloqlarımız, beyin toxumasını yoxluyurlar, MRT elirlər, amma boyun fəqərəsini yoxlatdırmaq çox az həkimin yadına düşür. Mən isə buradan sizə deyirəm ki, mənim dediklərim 100%-dür. MRT edin və mənim söylədiklərimin nə qədər doğru olduğunu görəcəksiniz. Əgər mənim diaqnozum təsdiqlənirsə, cavabları da götürürsünüz, gəlirsiniz qəbuluma. Təbii üsullarla sizi müalicə edərəm. Özünüzə yaxşı baxın. Sizin doktor Çələbi.